Benzinin keyfiyatına değerim ki sıfır. Klapanlar sizdeyen kimi vırır. Maşında çekme kuvveti yoktur. Farsunkalar iki günden bir tutulur. Ben önce bezmişim Bakı yuduzdurmaktan. Azerbaycan Respublikası'nın bu neft ayırma zavodu hara bakır. Nezaretçiler hara bakır. Son bir aydır istedim ki maşında yanacak serfiyatı haradasa 100 kilometre 1 litre çoğalıp. Haradasa şehir içi 8 litre yandırırdı maşının. İndi 9 yandırır, 9-10'da 3 yandırır bak bile. Bir de maşınla bir balaca dartınmalar hissi olunur. Keyfiyyatı nezaret çok zayıftı kardeşim. Valla yani neft ölçüsü olarak bizim gerek benzin en keyfiyyatlı benzin ola. Kıymetinle keyfiyyatı üstüne düşün. Biraz şey boğulma vardı hele bir diyor bitilir de bire. Ama evet. Böyle sürme olur ama evvelden ki biraz nispeten zayıftı. Hamsınla vururum diye gördüğünüzde çıkılıyor. Hamsın sasıyla. Sasıyla gibi. Biraz kesirler. Biraz da keyfiyyat yok. Maşın yaxşı yandırmır. Kilometraj vermir. Hissediyorum. Yani motorda ses falan da... Bəli, bəli, bəli. Motorun çekməyindən, suretindən hamısı şərtdir. Deməli, keyfiyyətdə nəsə var ki, olur da. Bir 6 aydan bir klapan regulovka etdirməyə gedirik. Benzin nasıl dözmür? Yani ümumiyyətlə benzinlerimizdir, dizellerimizdir, çok berbat vəziyyətdədir. En azından dediğim kimi, bugünkü gündə 95 benzini, o da cibimizə uyğun deyil. Bir ara yendirmişler qiyməti, indi yenə qalxdı, istifadə edə bilmirik. Bizdə yanacaq doldurma məntəqələrinə nəzarət bugün görmürük onu. Təəssüf ki, görmürük. Əvvəllər, məsələn, standartlaşdırma metrologiya patent üzrə dövlət komitəsi var idi. Ən azından şikayet edəndə gedib həmin YDM-lə bağlı bizə cavab verirdilər. Bunun ən yaxşı variantı bu olardı ki, İqtisadiyyat Nazirliyi yanında bunu edə bilən qurum var, yəni səlahiyyət onlardadır. Onlar məsələn ayda bir dəfə bir yoxlama eləyib ümumi bütün YDM-lərdən bir açıqlama verərdilər ki, biz yoxladıq və bunu analiz elədik ki, məsələn, falan YDM-də yaxşı idi, falan YDM-də pis idi. Çünki YDM-lər özləri də çənləri təmizləməlidirlər, biz onları görmürük, eləyirlər yoxsa eləmirlər. Bax bu kimi nəzarətsizlik hələ ki qalmaqdadır. Bizdə olan 92 artıq demək olar ki, inkişaf eləmiş ölkələrdə belə bir yanacaq yoxdur. Yoxdur. Yəni orada regular dediyimiz yanacaq var, regular deyək də buna. Və Evro var. Məsələn, Evro deyək ki, benzinlər var orada Avropa ölkələrində. Bu təbii ki, qiyməti də bahadır ona uyğun olaraq və orada o problem yoxdur. Bizim hələ dizel problemimiz var. Bu benzindən daha böyükdür. Heç olmasa bu gün 92 əvəzinə 95 ala bilərəm. Dizeldə isə ümumiyyətlə bizim alternativimiz yoxdur. Hələ ki ancaq yerli istehsaldır. Təsəvvür edin ki, yanacaq doldurma məntəqəsində pompanın dizel pomp, yəni kolonka deyək də, pompasının sağ tərəfində dayanır 100 minli bir dizellə işləyən Audi, sol tərəfində dayanır hər hansı bir texnika, yəni traktor. Traktor da həmin dizeldən götürür. O cür innovativ avtomobil də onu götürür. Çünki onun başqa alternativi yoxdur. Qatqı tökür ona və s. Amma bu da məsələni tam həll eləmir.